Karantina keçməmişik, tamamen bu xüsusi bir rejimdir. Buna əməl etməyənlərə hansı cəzalar, hansı cərmələr gələcək? Bax, bundan danışacağıq. Azərbaycanda da karantin rejiminin elan olması gözlənilir mi, olacaq mı? Araşdırdıq. Pandemi halına keçən koronavirusla tibbi mübarizə tədbirləri ilə yanaşı, Azərbaycanda inzibati qaydada da qabalayıcı tədbirlər görülür. Belə ki, virusun yayılma arealının qarşısının alınması və məsuliyyət məsələsinin artırılması üçün inzibati xətalar və cinayət məcəlləsinə yeni maddə əlavə edilib. Burada da gördüyünüz kimi kifayət qədər ciddi sanksiyalar təklif etmişik. Bu əməllər insan ölümünə və yaxud da ki, digər ağır nəticələrə səbəb olarsa, 3 ildən 5 ilə qədər azadlıqdan məhrum etmə dövründə cəza da nəzərdə tutulur. Bu dəyişiklik Cinayət Məcəlləsinin insanlıq və şəxsiyyət əleyhinə olan fəsilinin 139-cu maddəsinə sanitar gigiyenik normalara əməl etməmə əlavə maddə kimi daxil edilib. Bu dəyişiklik xəstəliyini gizlədən şəxs, eyni zamanda işçi qüvvəsi olan hüquqi şəxslərin məsuliyyətini müəyyən edir. Biraz səhlənkar yanaşırsa və bunun təhlükəlilik, ictimai təhlükəlilik dərəcəsi aşağıdırsa, inzibati müəssisətə səbəb ola bilər. Yox, ağırlıqla müşahidə olunursa, ağırlıq dərəcəsi ilə, təbii ki, mütləq mənada bu 139-un tiri bir maddəsi ilə müəssisətə cəlb olunacaq. Millət vəkili Hikmət Babaoğlu deyir ki, bu maddənin əlavə olunması kimləri isə cərimə etmək yox, əhalini, rəsmi və səlahiyyətli şəxsləri ciddi sanitar normalara əməl olunmasına təhrik etməkdir. İstər hüquqi şəxs olsun, istər fiziki şəxs olsun, istər adi vətəndaş olsun, vətəndaşlıq məsuliyyətinin artırılmasına xidmət edir. Yəni, məqsəd kimisə mütləq cəzalandırmaq deyil, məqsəd qanunları sərtləşdirməklə bundan koronavirus təhlükəsinə qarşı effektiv mübarizə aparmaq üçündür. Bax, söhbət bundan gedir. Paytaxta daxil olmalı Abşeron yarımadasına giriş-çıxışın məhdudlaşdırılması, tətbiq edilən bir çox qərarlar fonunda xüsusi rejimin icrasının gələcəkdə fövqəladə vəziyyətin tətbiq olunacağı ilə bağlı şayələrə yol açıb. Amma rəsmilər hesab edir ki, koronavirusla bağlı ölkədə fövqəladə vəziyyətin elan olunmasına ehtiyac yoxdur. Virusun yayılma arealı və miqyası əsas götürülür. Həm say etibarilə azdır, amma əlbəttə ki, bu kütləvi olarsa, şübhəsiz ki, yenə əlavə tədbirlər görülə bilər. Amma indiki vəziyyətdə, indiki halda mən düşünürəm ki, bunun üçün bir zərurət yoxdur. Hələlik isə aprel ayının 14-nə dək ölkədə xüsusi rejim qaydaları qüvvədədir.